pulları ödəmişəm, bu adam deyir ki, elə ödə. Ay, hardan ödəyim? Ana kollektiv su götürüyüm. Müsbəli İskəndərov, anasını görünü and içir. Ay, anam bu qəddəssiz. Bəs sizdə, bu bebli ana, ananı, bu ana, anamın yaxsın orada Müsbəli. Anamı görək edəcəm, anamı görək edəcəm, anamın yanına gedirsən, ay Müsbəli. Mən nə varım, hara şikayət edim? Sahil babayı, nazirsən. Azərbaycan Respublikasının Əmək və Əhali Sosial Müdafiəsinin nazirisən. Əgər nazirsənsə vətəndaş olaraq mənə qəbul elə. Mən bu günlərə hərbi xidmətdən getmişəm, öz vətən borcumu da yetirmişəm. Getməyənlər şey sənin o əməkdaşları saxlatdırıb. O nazir əməkdaşları. Dolayı yollarla hərbi xidmətdən yayınırlar. Bu günlərində hərbi xidmətə ola bilsin gələcəkdə arvadlar gedib qulluq edəcək. Bəli. Saatlı rayonu Qaranuru kənd sakini Ağayev Rəsul, Sosial Müdafiə Naziri Sahil Babayev və Saatlı rayonu Məşğulluq İdarəsinin rəisi Elgün Abbasovdan şikayətçidir. Şikayətçi sosial problemlərlə bağlı müxtəlif zamanlarda yüzlərlə şikayət məktubu yazdığını, ancaq heç bir cavab gəlmədiyini qeyd edir. Eyni zamanda kənd sakini Saatlı rayonu icra hakimiyyətinin hazırki rəhbəri olan İlham Quliyevin də qanunsuz əməllərindən əziyyət çəkdiklərini deyib. Mən Ağayev Rəsulcu olanı saatlıram vətəndaşlar. Şikayətim ondan ibarət ki, mən 200 dəfə Sahil babaya məktub yazmışam, cavab vermir. Belə çıxır ki, bu nazir özünü arxalanır, məktubuna irgənir, məktuba cavab vermir. 200 dəfə Saatlı rayon məşğulluq mərkəzinin direktoru Elgün Abbasovla məktub yazmışam ki, mənim heyvanım ölüb, dövlət baytarlığı idarəsindən də akt var, şahidlərinin qismi də var. Bu adam deyir ki, mənim dədəm İbrahim Sabirabadın arxiv müdiri, atam arxamdadır, arxamda əvvəlcə məxudlar, mən prezidentin verdiyi qanunlardan çıxıram. Yəni ki, müxtəlif qurumlara bu ilə bağlı şikayət edirəm, bir nəticə olmayıb. Rayon rəhbəri İlham Quliyevə məlumat vermişəm, bir nəticə olmayıb. Şikayətim onda yox. Bunun təqsiri Bayram Mikayılovdadır, köhnə əməkdaş. Baş prokurorluğun təxəttinə tutulmuş, mətbuatda elan edilmiş Bayram Mikayılov tutulmalı idi, amma tutulmayıb. Ola bilsin ki, baş prokurorun burada bu məsələdə maddi marağı var. Yəni, maddiyyət gibidir ki. Təzə prokurordan xəbərimiz yoxdur. Bu haqda təzə prokurorda Saatlı rayon deputatı Əzəl Əkbərliyə də bu haqda məlumat vermişəm. Yəni, bu deyir ki, mənim ərzə yaz, 200 dəfə ərzə yazdım, ərzədən gəlmə ilgəndən bunlar ərzə, 200 dəfə ərzə yazmışam, ərzəyə məlumat verən yoxdur, ərzəyə baxılmıyor. Bu günləri Saatlı rayon icra başçısının mavini İlham Quliyevin qəbuluna getsəm də, İlham Quliyev özünü deyir ki, bir tərəf şikayət edirsən, heç kimlə qorxmayıram, o adam artıq arxalanıb özünə. Mən nə qədər şikayət edirəm, bir dənə mən kitab torpağım torpağını Saatlı bələdiyyəsini ala bilmiyor. Belə çıxır ki, mən müəyyən şeyləri, üsumları ödəmişəm, bu adam deyir ki, elə ödə. Ay, hardan ödəyim, ana kollektiv su götürüyüm. Müsbəli İskəndərov, anasını görünü and içir. Ay, anam bu qəddəssiz, bəs sizdə, bu bebli ananı, bu ananı yaxsın orada Müsbəli. Anamı görək edəcəm, anamı görək edəcəm, anamın yanına gedirsən, ay Müsbəli. Mən nə varım, hara şikayət edim? Sahil babayı, nazirsən. Azərbaycan Respublikasının Əmək və Əhali Sosial Müdafiəsinin nazirisən. Əgər nazirsənsə vətəndaş olaraq mənə qəbul elə. Mən bu günlərə hərbi xidmətdən getmişəm, öz vətən borcumu da yetirmişəm. Getməyənlər şey sənin o əməkdaşları saxlatdırıb. O nazir əməkdaşları. Dolayı yollarla hərbi xidmətdən yayınırlar. Bu günlərində hərbi xidmətə ola bilsin gələcəkdə arvadlar gedib qulluq edəcək. Bəli. Əlavə olaraq bildirirəm ki, mən Ağayev Rəsulcu olanla fikrimi bildirirəm ki, Sahil babayı vətəndaşı aşağı baxır. Məktublara aşağı bax. Yəni, mən vətəndaş olaraq, Sahil babayı, sən nə qədər mən 100 dəfə mən, sən belə çıxır ki, vətəndaşı qoğurub atmışsan zibir qabıya. Vətəndaşın dilinə, məktubun dilinə, səni cənab prezident olaraq seçibsə, sən xalqın qulusan. Bəli, xalqın xidmətində dayanmazsan. Sən gedib oturub kürsüldə atın. Mən nə qədər sənə məktub yazıram, bu məktubdan yazmadan bezmişəm. Gün gedirəm, orada yazıram, burada yazıram, yine rayon rəhbərliyi mənə təzdiqlər göstərir ki, məktub yazmalıyam. Azad demokratik ölkədə öz hüquqlarını tələb edəsən. Yusuf Bəli kimi cılız insanlar, haqsız insanlar rayonun hər yeri satıb qoyub cibinə. Saatının ən sultanın ərazisində onun obyektinin uzunluğu bilinməyir. Metrlər üçün 20-50 metrə qurmaqda. Bu məmur sahibkardır, yoxsa məmurdur. Öz başınalıq edir. Təsəzəndə bunun orta buxarda umumma qarabəsi yanı var. Ola bilsin ki, oğlunla seçiminliyi maşını sürür. Yəni, Elvin Abbas olur. Bu adam arxalanır dədəsinə, Azərbaycan arxiv müdirəsinin müdürü İbrahim Abbasov bunu arxa durur. Yəni, nazirdə adamı var, Mövlüd müəllim.
Ona bir bu rüşvət xunahın gələ bilər. Bu bir dənə idarə müdürün Fahir Babayev, sən qaydına qala bilmirsən. Nətər nazirsən abi, belə çıxırsan nə nazir dörsən. Sən idarə ilə nə qalır. Yəni vətəndaşı qəbul elə. Sözüm bu qədər.